Qəbə bölğəsində yenə atışma dəyilən vətənlər son dəqiqə xəbərinizə çatdıran Müdafiə Nazirliyinin rəsmi məlumatıdır. Biz deyəndə onlar bizə inanmırlar. Gəlin oxuyaq. İyunun 16-sında saat 17:50 radələrində Rusiya sönməramlarının müvəqqəti yerləşdirdiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstələri tərəfindən Azərbaycan ordusunun Ağdam rayonunun Əli Ağalı kəndə istiqamətində yerləşən bölmələri atəşə tutulub. Bildirilir ki, atəşin nəticəsində yol təkmilləşdirmə işlərinə cəlb olunan hərbi qulluqçumuz Baş Qızır Dadaşov, Sakit Əhmənoğlu yaralanıb. Yaralıya iki tibbi nəmlə nə nə. İndi bura baxın, diqqətlə qulasın. Deyir ki, görün nə deyir ha. Rusiya sühməranlarının müvəqqəti yerləşdirdiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstələri tərəfindən. A Heyvan oğlu Heyvan İlham Əliyev, bəs sən kapitulyasiya adına qol çəkmişdin. Bəs heç bir erməni hərbi qoluftusu Azərbaycan ərazisində olmaməcəydi. Nə oldu it oğlu? Bu birincisi, ikincisi. Qanunsuz erməni silahlı dəstələri. Azərbaycan o Azərbaycan ərazisində bax nəyişi var? Özdədir, Rusiya sünməramlarının müvəqqəti yerləşdirdiyi Azərbaycan ərazisindəki qanunsuz Erməni silahlı birləşmələri. Erməni silahlı birləşmələrinin qanunsuz Erməni silahlı birləşməsinin Azərbaycan arasında nə yaşı var? Dəyərlən vətəndaşlar. Görürsüzmü, oyundur hamsa? Hə? Ay Qarabağlılar. Bundan sonra 5 il yox, 25 il də keçsə siz Qarabağ-ı görməyəcəksiniz. Sadəcə bu bir oyun idi və olan da orada xidmət aparan o casıvın balalarıdır. Hansı ki, indi hələ deyirlər bir nəfər atəş nəticəsində yaralanıb Əla mən bunu araşdıracam, məlumatlar gözləyirəm. Mənim informatorlarım göndərəcək. Hələ bu bir nətə yaralı deyirsə, burada aşağı bir 10 nəfər şəhid söhbəti var ha. Burada aşağı 10 nəfər şəhid söhbəti var. Gizdə Müdafiə Nazirliyi. Ay şot qabığı Müdafiə Naziri Zakir. Ay Arvadı Paşa, Ali Başkomandan. Gizdə, gizdin, gizdin. Hər gün orada atışma gedir gizdin xalqla. Bəyin paylaşın. Heyvan oğlu Heyvan İlhaməliyev. Bəs nə oldu bəs? Atəşcəzs, bəs sülh, kapitulyasiya nə oldu İlhaməliyev? Ay şərəfinə, ə sənin şərəfinə mən saplığımı toğlayıdım. Əziz vətənlər. Burda yenə deyirəm, olan orda xidmət aparan kasıb oldu. İlham Əliyevindən şeyyin başına ki, orada kim yaralanar və ya kim şəhid olur. Ona görə oyunlardan, eyfariyədən ailıb ayağa qalxmaq lazımdır.